Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Donetskdəki yaşayış məntəqəsi Ukrayna təhlükəsizlik qüvvələri tərəfindən atəşə tutulub. Bu barədə Donetsk Xalq Respublikası və Birgə Nəzarət və Koordinasiya Mərkəzi məlumat yayıb. Yaşayış məntəqələrinin atəşə tutulması nəticəsində ölən və yaralananların olduğu bildirilir. Xalq milislərinin nümayəndəsi Eduard Basurin qeyd edib ki, yaşayış məntəqələrə qadağan olunmuş 120 və 122 mm kalibrli mərmilərdən atəşə tutulub. Belə ki, Leninskoye qəsəbəsinə 122 mm-lik 38 mərmi, Belaya Kamenka qəsəbəsinə isə 120 mm kalibrli 15 mina atılıb. Azərbaycan Xarici İşlər Nazirliyi diplomatik xidməti işə qəbul imtahanının ilk mərhələsini keçən namizədlərə müraciət edib. Bu barədə Nazirliyin Facebook səhifəsində paylaşım edilib. 2022-ci il yanvarın 23-də Xarici İşlər Nazirliyində diplomatik xidməti işə qəbul olmaq üçün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilmiş imtahanın ikinci mərhələsində, müsahibə mərhələsində iştirak hüququ qazanmış 113 namizəd ilə 22 fevral 2022-ci il tarixində Xarici İşlər Nazirliyində görüşün keçirilməsi nəzərdə tutulub. İştirakla bağlı əlavə məlumat namizədlərin şəxsi kabinetlərində yerləşdirilmişdi. Müsahibə mərhələsinin cari ilin mart ayının sonu, aprel ayının əvvəlində təşkil edilməsi nəzərdə tutulur deyə Nazirliyin müraciətində bildirilib. Ukraynanın şərqində atışma səsləri eşidilir. Donbasdan güclü artilleriya atəşi Ukraynanın Lugansk şəhərinə çatdığı xəbərləri də doğrudur. Amma bu, müharibənin başladığı anlamına gəlmir. Çünki müharibə 2014-cü ildən davam edir. Bunu Milli Azad Açıqlamasında Kiyev Dünya Siyasiyyət İnstitutunun dosenti politolog Yevgeni Magda deyib. Ukraynalı siyasi analitik bildirib ki, Rusiya Ukraynana təxribatlara çəkir. Hazırda baş verənləri isə Rusiyanın Ukraynanı böyük hərbi qarşıdurmaya çəkib, işğal etməsi üçün təxribatdır. Rusiyanın Ukraynaya hücumu və ya fevralın 20-sində mümkün hücum xəbəri ilə bağlı məlumatların sürətlə yayılması da spekulyasiyadır. 8 il əvvəl Rusiya ilə başlayan savaşımızın bundan daha aktiv fazaya keçəcəyinə əmin deyiləm. Donbasdan Lugansk şəhərinin ağır artilleriyadan atəşə tutulması sadəcə təxribatdır. Ukrayna Kremlin bu təxribatına getməməlidir, getməyəcək də. Qeyd edək ki, Reuters-in məlumatına görə Ukraynanın şərqində atəş səsləri eşidilib. Ukraynanın Xarici İşlər Naziri Kulebu faktı təsdiqləyib. Donbasdan ağır artilleriya atəşi Ukraynanın Lugansk şəhərinə çatıb. Onu da əlavə edək ki, 2014-cü ildən Donbasdakı münaqişəni işıqlandıran Amerikalı hərbi jurnalist Nolan Peterson bildirib ki, ötən gecə Ukrayna silahlı qüvvələri tam döyüş hazırlığında olub, indi isə Rusiyanın hücumu üçün müdafiəyə hazırlaşırlar. Xocavənd istiqamətində mövqələrimiz atəşə tutulub, Azərbaycan ordusunun Xocavənd rayonunun Tağavert kəndi istiqamətində yerləşən mövqələri fevralın 19-u saat 15:40-dan etibarən Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri ilə qarşı tərəf susdurulub. Son dövrlər Qarabağda olan separatçıların hərbi və siyasi təxribatları getdikcə artmaqdadır. Bunu Milli Azad Açıqlamasında Sosial Tədqiqatlar Mərkəzinin Daxili Siyasətin Təhlili Departamentinin baş məsləhətçisi politolog İlyas Hüseynov deyib. O bildirib ki, regionda qalıcı sülhün təhlükəsizliyin, sabitliyin bərqərar olunması istiqamətində ciddi addımlar atılmalıdır. Qondarma parlamentin işğal haqqında qanunu eləcə də su qovuşan Kəlbəcər istiqamətində Azərbaycan hərbi kolonunun qarşısının kəsilməsi bunu göstərir ki, ermənilər regionda qalıcı gərginliyin artırılmasına hesablanmış addımlar atırlar. Maraqlıdır ki, müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşdirilmiş Rusiya sülh məramları bu prosesdə iştirak etmək istəmir ya da susqunluq nümayiş etdirirlər. Eyni zamanda hərbi kolonu müşahidə edən Rusiya sülh məramları Azərbaycan silahlı qüvvələrinə aid hərbi yüklərin eləcə də mülki maşınların yer dəyişməsinin həyata keçirilməsinə də nail ola bilmədi. Bu sülh məramlıların yetərsiz mövqeyindən irəli gəlir.
Həm də nəzərə almaq lazımdır ki, Azərbaycan Şərqi Zəngəzurda hərbi cəhətdən möhkəmlənməkdə israrlıdır və Laçın, Kəlbəcər, Qubadlı, Zəngilan ərazisində, xüsusilə də Azərbaycan-Ermənistan sərhədində getdikcə öz mövqelərini gücləndirir. Bununla yanaşı həm də nəzərə almaq lazımdır ki, qarşıdan yaz ayları gəlir. Azərbaycan özü müstəqil surətdə Ermənistan-Azərbaycan sərhədini müəyyənləşdirmə istiqamətində addımlar ata bilər. Bu baxımdan Azərbaycan güclü texnikasını və hərbi təyinatlı məhsulları bu əraziyə cəmləşdirməklə birtərəfli surətdə öz istəyinə çata bilər. Ermənistan tərəfinə bu barədə dəfələrlə xəbərdarlıqlar edilsə də sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı nə komissiya yaradılır, nə də Ermənistan Azərbaycanın sülh çağırışlarına cavab verir. Bu baxımdan Azərbaycan tərəfinin məhz hərbi seqmentdə məsələni həll etmək istiqamətində siyasi iradəsi erməniləri də narahat edir. Bu baxımdan onlar hərbi kolonların qarşısına çıxırlar və bu cür təxribatçı addımlar atırlar. Bütün bunlar yol verilməzdir və Rusiya sülh məramları da öz üzərinə götürdüyü öhdəlikləri layiqincə yerinə yetirməlidirlər. Həm 2020-ci ilin 10 noyabr, 2021-ci ilin 11 yanvar Moskva bəyanatları, eləcə də 2021-ci ilin 26 noyabr tarixində Soçidə keçirilmiş görüşün nəticəsində imzalanmış Soçi bəyanatının məğzi tam və geniş şəkildə həyata keçirilməlidir. Bu xüsusda həm nəqliyyat və kommunikasiya əlaqələrinin bərpa olunması, həm də sərhədlərin delimitasiyası, demarkasiyası işləri icra olunmalıdır. Regionda qalıcı sülhün təhlükəsizliyin, sabitliyin və əminamanlığın bərqərar olunması istiqamətində addımlar atılmalıdır. Rusiya sülh məramlılarının hazırki addımları isə bu fəlsəfədən, konsepsiyadan bir qədər uzaqdır. Mənə elə gəlir ki, Rusiya sülh məramlıları da öz davranışlarında və hərəkətlərində korrektələr etməlidirlər. Yeni Sabah az xəbər verir ki, bunu müğənni Əli Mirəliyev deyib. O, müğənni Manaf Ağayevin həbsinə görə təəssüfləndiyini bildirib. Manaf müğənnidir, tanınmış adamdır. Özü də ki, səhhətində də problemi var, mədəsə xəstədir. Yaxşı da oğlandı, kişi oxuyandı, eləbaya əl tutandı. O belə adam deyil axı. Manaf elin müğənnisidir, bu isə böyük kəlmədir. Ola bilər ki, kimsə onu sevməsin, amma bu Manafdır. Özünüz bunu şişirdib, populyar etmişsiniz. Ona töhmət verib azad etmək lazım idi, cinayətkar deyil axı. O xalqın sevimli sənətkarıdır. Təxminən belə başa düşürəm ki, elə postlarda Manafı tanıdıqları, sevdikləri üçün hörmət edib buraxıblar. Çəkilişi isə Manaf düz etməyib. İcazəsiz Füzuliyə gəlmirsən və hələ üstəlik də çəkiliş edirsən. Özünlə sübut edirsən ki, ürəyim istəyən yerə gedə bilərəm, mən Manaf Ağayevəm. Mən bir axsaqqal kimi deyirəm ki, Manaf belə olmaz. Çəkiliş etmək lazım deyildi. Bilmirsən ki, ora icazə ilə gedirlər. Rəyəm Allahın bacısı oğlusan. Hamımız adi insanıq. Yollar açılıb, amma hələ mən Qarabağ torpaqlarına getməmişəm. Otur evində də Manaf bekar qalmışsan, toy yoxdur-yoxdur da. Füzuli azad edilib və abad olandan sonra gedəcəksən də. Getmisənsə o çəkiliş nədir etmisən? Bu müğənnilərdə baş yoxdur. Ən ağıllısı mənəmsə görün, mən nə gündəyəm? Vallah düz deyirəm. Bu qaydaqanun hamımız üçündür. Belə etmək olmaz. İcazə al, o yerlərə get. İndi postda duran əməkdaşları da pis vəziyyətdə qoyursan. Eşidəndə ki, hardasa Ermənistan mövqələrindən Azərbaycan ordusunun mövqələri atəşə tutulub, sizin beyninizdə hansı təsəvvür yaranır? Fikir formalaşır. Demək, bölgədə vəziyyət qeyri-sabitdir, müharibə təhlükəsi var. Əgər bəşəriyyət müharibə istəmirsə, Rus sülh məramlılarının sülh zəmanəti kimi bölgədə qalmasını dəstəkləməlidirlər, bunu moderator az açıqlamasında politoloq Zərdüşt Əlizadə deyib. Politoloqun sözlərinə görə atəşkəs rejimi Rusiyanın göstərişi ilə pozulur, çünki bu atışmalardan nə Ermənistana, nə də Azərbaycana xeyir gəlir. Amma nəzərə alsaq ki, Rusiya eyni dərəcədə bölgədə vəziyyətə nəzarət edir və atəşkəsin pozulması haqqında tələbləri həm erməni, həm də Azərbaycan tərəfi sözsüz yerinə yetirir. Rusiya isə öz siyasi məqsədinə çatır. Əslində, azərbaycanlılarla ermənilərin birləşməsinin siyasi nəticəsi odur ki, Rus getməlidir. Ona görə biz barışmamalı, düşmən olmalıyıq. Ona görə başıboş Azərbaycan jurnalistləri erməniləri, başıboş erməni jurnalistləri isə azərbaycanlıları söyür. Buna da Rus baxıb sevinir. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri fevralın 18-ci saat 22:30-dan etibarən dövlət sərhədinin Tovuzqala rayonunun Güləli yaşayış məntəqəsində yerləşən, mövqələrinin Azərbaycan ordusunun Tovuz rayonunun Muncuqlu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini heç bir səbəb olmadan atıcı silahlardan fasilələrlə atəşə tutub. Milli Elmlər Akademiyasının ümumi yığıncağında Ramiz Mehdiyevin vida çıxışı səmimiyyətdən hədsiz uzaqlığı bir yana ikrah doğurdu.
Onun prezident administrasiyası rəhbəri kimi ölkəyə etdiyi pislikləri bir kənara qoysaq, Azərbaycan Milli Elmlər Akademiyası rəhbərliyinə gəldiyi gündən Azərbaycan elminə tutduğu divanın fəsadları hələ neçə on illiklər öz dağıdıcı təsirlərini göstərəcək. Onun bugünkü çıxışında dediyi Ulu Öndər Heydər Əliyevin vaxtında bəyan etdiyi kimi akademiyanı qoruyub saxlamaq və daha da inkişaf etdirmək lazımdır fikirləri isə hədsizliyin zirvəsi və Gebbels faşizminin ağ yalan meyvəsi hesab oluna bilər. Azərbaycan elminin gerçək qəbir qazanının qısa zamanda vurduğu sarsıdıcı zərbənin təkcə birini xatırlatmaq kifayətdir. Hələ bir neçə il əvvəl Akif Əlizadənin zamanında məhz Prezident İlham Əliyev Azərbaycan Milli Elmlər Akademiyasının yübileyinə şəxsən təşrif buyurmuşdu və o çıxışında Azərbaycan Milli Elmlər Akademiyasında gəncləşmə siyasəti aparılmasının zərurliyi barədə tapşırıq vermişdi. O zaman məhz Akif Əlizadənin xoşməramlı fəaliyyəti nəticəsində Prezident İlham Əliyevin bu tapşırığına dərhal reaksiya verildi və Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvlüyünə stimullaşdırmaq üçün Azərbaycan Milli Elmlər Akademiyasının professoru adlı yeni pillə yaradıldı. Qısa zamanda şəffaf keçirilən imtahanlarla gənc professorlar seçildi. Amma elə ki, Ramiz Ənvərovic Azərbaycan Milli Elmlər Akademiyası dəhlizlərində peyda oldu, kreslosuna oturmamış Azərbaycan Milli Elmlər Akademiyasının verdiyi diplomları ləğv elədi, həmin professorların ayağını o qocaman elm məbədinin kandarından kəsdi. İndi bu adam arxaya etmədən Azərbaycan elminin inkişafını yenə də töhfə verəcəyindən dəm vurur. Onun Azərbaycan elminə verə biləcəyi töhfə ancaq bir ibrətamiz rəvayətdə deyildiyi Əzrailin uşaq paylamasına bənziyir. Allah eşqinə kimsəyə onun elmindən töhfə gərək deyil, Azərbaycan elmini bundan sonra öz mənfur düşüncələri ilə çirkləndirməsini yetər.